Çınar yoluna hazır. Yasemen'i de götürdü gitti. Vladikavkaz'a. Ben sizin kızınızın yanından gelirim. Büyük kızınızın. Akşam rahmete gidip ben ne kim hoş etmişim ki? Allah beni ölmeye de koymadı. Korkursan? Ne? Malik'in videosunu sildin ha? Bicar ağını çıxarsan. Eccab eləyirəm, nə deyəcəm? Çınar gələndə söhbət edilə. Qoy bu yoldan çəkilsin. Yoxsa bizim aləmiz dağılmağa doğru gedir. Sən hiss eləmsən ki, mən sənə vurmuşam.